İkinci Qarabağ müharibəsindən sonra regionda yaranmış daha bir reallıq Türkiyə və Rusiyanın əməkdaşlığının yeni fazaya keçməsi və bunun Cənubi Qafqazda davamlı sülh üçün əhəmiyyətli amilə çevrilməsidir. Faktik olaraq Bakının iştirakı ilə Ankara-Moskva təmasları regionu sabitlik adasına çevirmək və çoxtərəfli əməkdaşlığa tövbə verməyə xidmət edir. Paralel olaraq Azərbaycanın həm Türkiyə, həm də Rusiya ilə ayrılıqda ikitərəfli əlaqələri də buna yönəlib. Türkiyə ilə bu il imzalanmış Şuşa bəyannaməsi Türkiyə-Azərbaycan əlaqələrini rəsmən müttəfiqlik səviyyəsinə qaldırır. Halbuki faktiki olaraq bu müttəfiqlik əlaqələri idi. Amma bu artıq rəsmən təsdiqləndi və əlbəttə ki, bu bəyannamənin Şuşa şəhərində imzalanmasının xüsusi mənası var idi. Rusiya ilə əlaqələrimiz uğurla inkişaf edir və əminəm ki, növbəti dövrdə Rusiya ilə də bizim əlaqələrimiz daha yüksək səviyyə rəsmən qaldırılacaqdır. Rusiya və Türkiyənin iştirakı ilə yaradılan Birgə Monitoring Mərkəzi isə bölgədə sabitlik üçün vacib əhəmiyyətini saxlayır. Türkiyənin Müdafiə Naziri Hulusi Akar media təmsilçiləri ilə görüşündə Ankara-Moskva əməkdaşlığının bu baxımdan səmərəli olduğunu qeyd edib. Stat. Vəziyyətə nikbin baxırıq. Atəşkəs pozuntuları getdikcə azalır. Sabitlik daha əhatəli olur. Ümid edirik ki, qarşıdakı günlərdə daha stabil vəziyyət yaranacaq. Burada Türkiyə və Rusiya əməkdaşlığının uğurlu olduğunu, atəşkəsin davamlılığına tövbə verdiyimizi görürük. Azərbaycan və Türkiyənin təşəbbüsü ilə formalaşan 3+3 əməkdaşlıq platformasının artıq işə düşməsi də regiona qalıcı sülh və rivaq gətirə bilər. Türkiyə və Rusiyanın son 10 yılda Cumhurbaşqanımız Sayın Erdoğan və Başkan Putin'le bərabər lider diplomasi üzərindən geliştirdiyi ikili və özel ilişki Güney Kafkasya'nın istikrarı için de önemli bir faktör. Özellikle de 3+3 dediğimiz platformda Sayın Aliyev'in de bir arada olmasıyla beraber Türkiye, Azerbaycan ve Rusya'nın özellikle Kafkasya bölgesinin ve daha da bütününde hem Orta Asya hem de dünya genelinde önemli bir rol oynamakta. Tabii Can Azerbaycan'ımızın zaferinden sonra Türkiye-Rusya ilişkileri ve sonrasında da Türkiye-Rusya-Azerbaycan ilişkileri, Ermenistan'da da normalleşme sürecindeki istişare edişimiz Can Azerbaycan'ımızla bu süreçte ikili ülke işbirlikleri ve üçlü işbirlikleri açısından önemli rol oynadığını söylemek gerekir. Rusya Xaricişlər Naziri Sergey Lavrov ve onun Türkiye əmkarı Mövlud Çavuşoğlu'nun ötən həftəki telefon danışığı zamanı 2021-ci il dekabrın 10-da Moskvada Cənubi Qafqaza vəziyyətin normalaşdırılması və əməkdaşlığın inkişaf etdirilməsi üzrə 3+3 formatında ilk görüşü müsbət qiymətləndirməsi və növbəti görüşün yaxın gələcəkdə eyni tərkibdə keçirilməsi barədə razılaşma Ankara və Moskvanın regional sülh və əməkdaşlıq üçün birgə hərəkətdə olduğunu təsdiqləyir. Bölgədə 3+3 platformasının yaradılması təşəbbüsü irəli sürüldü və Azərbaycan ilkin olaraq bu layihəni dəstəklədi və biz Rusiya Federasiyasının mövqeyinə baxdığımız zaman görürük ki, Putin də bu məsələdə aktivlik nümayiş etdirir və eyni ilə burada əsas məsələ ondan ibarətdir ki, bölgədə nəqliyyat və kommunikasiyanın açılması ilə bağlı həm Türkiyənin, həm də Rusiyanın mövqeləri üstə düşür, hansı ki, təbii ki, bütün bu amillər Azərbaycana da müsbət təsir göstərir. Bu formatda işin davam etdirilməsi həm də Azərbaycanın bölgədə yaratdığı yeni reallıqların möhkəmlənməsi və regionun gələcək inkişaf konsepsiyası ilə sinxronluq təşkil edir. Vüsal Mətləb, Səbuy Sadiq, ASTV Xəbər.